Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Çəkilişimiz ilk olaraq lider inşaatdadır. Bugün bura gəlişimizin səbəbi bizim xeyirxah qardaşımız Ordubadlı Dadaş 1-in maddi dəstəyi ilə bildiyiniz kimi Natiq qardaşın evinin tikintisinə başlamışıq. Bugün biz bura gəlmişik. Lider inşaatdan evin bünövrəsinə gedən tikinti materiallarının alınmasına və bugün də Rafiq qardaşımız, Şəhliyar qardaşımız, Əlağa qardaşımız bizim yanımızdadır. Bugün biz yəni bunların fiziki yardımı ilə evimizin karkazını hörüb və çalışacaq gün ərzində. Əgər mikser maşını boş olarsa, bugün gün ərzində bünövrəmizi tökək. Başa çatdıraq inşallah. Rafiq qardaş, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Allah sizə can sağlığı versin. Allah gördüyüm işlərinə çox çox xeyir versin. Çox sağ ol, təşəkkür edirəm sizə. Sabahınız xeyir. Ağa qardaş, dünən biraz yorğun oldum. Sizə yorğun deyildim. Vaxt verə bilmədim. Təşəkkürümü yəni çatdıra bilmədim. Bu gün təşəkkür edirəm. Sağ olun. Hamısı. Dünən çox saylı insanlar, çox saylı izləyicilərimiz yazdılar. Halal olsun. Ağa qardaşlara halal olsun. Yəni qrupa. Borcumuz Allah bütün izləyicilərə salamlayım. Allah hamısının canı sağ olsun. Allah hamısının ruhusunu bəxş. Amin ya Rabbim inşallah. Salam, sabahınız xeyir olsun. Mən də sizlərə salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Deməli, hal-hazırda dəyərli izləyicilər, materialımız yığılır. 200 deməli faktura da var inşallah. Faktura kimdədir uşaqlar? Dəli ya. Hə, ver mənə. Faktura 4 metr, yəni 34 ədəd almatördür. Hə, uzadan deyil. Hə. 14-lük almatör 204 metr. Hə. Hamut 35-in 35-ə 220 ədəd, məhdud 3 kiloqram. Ay yaşa, 260 şimdi yol pulunda əmi orada düşəndə biləcəyik. Hə, hə Şəhriyar. Şəhriyar alacaq deyim. Hə, əlavə. Gedən biz laqondan alalım. Sənə pul nazarında dəstək ol. Dəstək ol, sizə. Allah sağ dəyməsin. Elmir qardaş gedib mənim neçə dəqiqə pulu. Biləm, Elmir iki. Çay pulu da, səhər-səhər çay pulu alırıq bu, nağdır. Də sən gəlmişsən sizə, biz çay içməliyik. Səhər qurban olaraq. Buyurun, bu da sayınızın pulu. Gün dolusu. Sağ olun, qadanız alın. Hə, Rafiq, bir də girəkli liderin oradan laqonda laqa çatışdı ya. Şəhliyar necə oldu? Şəhliyar, biz yedirik də sən yüksü götü gəl, qoy laqonda laq gedir. Şəhərlə. Hə, yox, öz şəhərlə bilməyəcək. Və sən telefonları bir dənə götürək qadanam. Bəli, izləyicilər, biz hal-hazırda Natiq qardaşın həyətindəyik. Bu günlərim Allah qismət etsə burada çalışacağıq. Yəni qeyd etdiyim kimi, əgər mikser maşını boş olsa gün ərzində betonumuzu da tökəcəyik. Və əziz izləyicilər, bizim Cədəbəyli xeyirxah qardaşımız dünən bildiyiniz kimi övladı 3-cü mərtəbədən yerə düşübdü. Yəni hal-hazırda da koma şəraitindədir. Qardaşla biz bir saatdan bir əlaqə saxlayırıq və qardaşa təsəlli veririk sizlərin adınızdan, hər bir böyük ailəmizin adından və qardaş da bizə bu səhər telefon əlaqəsində olanda qeyd etdi ki, bütün böyük ordumuza bizim təşəkkürümüzü bildirin və qardaş onu da qeyd etdi ki, yaxşı ki bizim böyük bir ordumuz var, yaxşı ki belə bir ailəmiz var, adam özünü sanki tək hiss etmir, yaxşı ki varıq, yaxşı ki varıq və varlığımızla da fəxr edirik inşallah. Deməli, dəyərli izləyicilər, yəni həkim qardaşlar qeyd edibdir ki, hələ bizlə, yəni bu barədə heç nə danışmayın, yəni biz İnşallah çalışırıq, çalışırıq ki, gözəl balamızı həyata qaytaraq. Bir daha gəlin, hamımız dua edəyim, hamımız dua edəyim, balamız tezliklə ayağa qalsın və xeyirxah qardaşımızın həmişəki kimi əhval ruhəsi öz yerində olsun, dəyərli izləyicilər. Deməli, əziz izləyicilər, bugün biz burada deməli 55 manatlıq, bax gördüyünüz kimi, laqonda 3 ədəd kərpətin almışıq, yəni almış, bunu da almaqda məqsədimiz odur ki
Yani Natiq kardeşin evinin karkazında istifadə olunacaq. Burada almaturların kəsilməsində və inşallah evin kəməri də tökülərkən burada yenə bizə lagunda lazım olacaq. İndi hal-hazırda jitkis niyə çəkəcək? Duru yağ var Natiq evdə. Duru yoxdur amma öbür yağı duru haldır da. Elə onu tökülür. Duru yağ olsa duru yağınız var? Yox. Ha, duru yağ ev yox. İnşallah yani bərzdə də bu lagunda qalacaq bizdə. Evin deməli yuxarısında da istifadə edəcək. Çünki digər şəxslərdən alırıq. Daha doğrusu ala da bilmirik. Alanda da sahatlanalı işimizə meşatçılıq eləyir. Qaqa, bu növrənin için doldurmayın. Doldurmayın qaqa. Bu növrədən aralıda durun. Valla qaqa, işlettin, lagondadan istifadə edin. İşlediğimi qoq, hazırlayıq, sonra işlediyiz, hə? Nəsə eləyə bildin? Hazır tutuşu. Ha, yaxşı. Bir açın. Bunları şeyler, eləyək ki, pastelini özümüzdən qınsın. Balık bagajı da maksimum bagajı. Balık bagajı kalan bagajı. Qaqa, adın nədir? Hüseyin. Hüseyin, şiir bilmirsən, dəsən? Şiir. Hə. Az bilmirsən. Çox az. Yadıma düşənlərim. Yadına düşəndə deyərsən biri. Deməli, dəyərli izləyicilər, armaturumuz 14-lük armaturdur. Hələlə, maşallah, hava sərindir. Zürən kimdir? Natiq, sən bu bir evin neçə-neçədir? 6-4-ə. Natiq, gələ belə bir məsləhət edirəm, izləyicilərimiz də gələ belə bir məsləhət kimi qeyd edir. Deyir, bax, bu zalı bəlkə bölüb 2 dənə otaq, uşaqlara yataq otağı. Yox, ya ev yəssən sən. Sən kimsən demə, ev sənə tikilir. Mən elə düşünürəm. Ay bacı, bax, elə bir izləyicilərimiz də elə bir məsləhət kimi qeyd edib. Deyir, yəni, zalı bölüb 2 dənə də otaq eləmək olar. Arxakı otağınız zal kimi qalar. Sən hamısına yaşayır. Əla. Yəni, bunu demişlər, biz də istəyirdik ki, öz fikrinizi özləyirək, yəni problemdir. Necə desən, seyrə də olacaq. Ben hansıya yaxşıq, ben də bir çox anlıq var. Hə, gəlçək. Gəl, yarılaq, ondan heylə tutma, qaqa. O niyə heylə kəsir, gəl, yar? Ha? O niyə heylə zəhər istəyir? Zəhər istəmir, baş. Dəmir daşı da nə qaqa? Bunda əlik daş yaxşıdır. Askısız o yıraq olsun. Ne belə onu dəmir yaxşıdır. Böyle daş bir taş alır. Thank you.
Kim balalarsın? Hı? Mübarizim. Sen kim balasın? Mübarizim. Ve sen kim balasın? Mübarizim. Ve sen kim balasın? Natıkım. Hansınız şiir bilirsiniz? Hı? İçtim hamınız da şiir bilirsiniz. Hı? Ne güzel. Ne şiir? Ne oğlu olsun, şiir olsun. Hı? Birini söyle, izleyicilerimiz baksın görsün. Adın ne sen? Zerfe. Zerfe, şiir de göre izleyicilerimiz necə qarşılayır, Zerfe falan şiiri. Sen bilirsen gözler. Bilirsen bak gözler. Bilirsen. Bilmesen, gel ha. Peki de bildi, özgürüm. Deseniz size akşam üstü marojun ortaklayacağım. Hamınızı marajla çekeceğim. Ne şehir ikide? Ne oğlu olsun, ne oğlu olsun. Ben yapmışım. Mektebe gitmişsin herhalde. Yedirem. Neçin okursan? İkide. İkide okursan sen demeli iki tane şehir bilmezsin. Niye bir tane şehir bilir? De gör. Sen sesine ben zamanda dağlığa dağıl ayağa. Sanan değil, es olsun bir mühendis torbağa. Azerbaycan himnimiz. Sesinde bana mühendim. Azamahı köfleti. Hadi görüm. Vətən məni yetişdirib bu yerlərə yolladı. Bu torpağa qurban deyil. Şiir deyil, o mahnıdır. Mahnıdır, amma denən. Bu yerlərə yolladı. Marş irəli. Marş irəli, marş irəli. Azərbaycan əskəri. Azərbaycan əskəri. Dönməz geri. Dönməz geri. Dönməz geri. Hey, Azərbaycan əskəri. Bazı günorta uşaqlara yemək hazırlaşırsınız? Hə, dünə də hazırlamışdım. Bilirəm, dünənlərimi özümüz otumadıq. Uşaqlar bəhri yorulmuşdu, həm də abet vaxtı deyildi. Hazırlamışsınız artıq? Yox, indi katlet hazırla bacı. Uşaqlar yani quru yeməkdən istidir. Yağlı yeyə bilmirlər. Elə katlet hazırla, kartuşka da böyründə. Var mı hər şey? Ət aldın artıq. Hə, 3 kilo nətər demişdin? Salatlıq, pomidor, xiyar da başlanırlar. Hə, Allah. Danışmadın xala deyən necə etməyə ustana? Yox. Elə qoy görməyə quran haqqı yadımda qalmır. İşim çox olur deyən. İndi danışacağam usta gəl xala deyən necə etsin. Hə bacı, keçən uşaqlara katlet pişi. İstidirlər, əlişbək edab edə qalmadılar, amma... Düzü günə yaman şeylərik. Ələ taşdan çıxdı, dolma demişdin axı. Pomidor, stof, badımızdan, özümüz öldürük, hər şey otmalınız elə pis oldu. Yox, işim 12 olmamış qutardıq işimizi. Nəsə, biraz pis təsir elə. Yox, ayıb olan söhbətdir, niyə pis təsir edir ki? Burada bizim öz evimizdir, öz həyatımızdır. Məri. Sən hava qədər mənim mən şu qoca kişiyəm, 48 yaşım var, iyi yorulur. Mən artık hala da bura Xəyyəm kişini də gətirəcəm, tanıysan da Xəyyəm kişini. Pənah müəllimin oğlu. Onu dünən də danışdırar. Qarabağ döyüşçüdür o da. Yox, haradandır? Bizim kətdən də, Nati. Sən bizim kəndin uşaqlarını tanımırsan. Mən öz kəndimizin uşaqlarını tanımıram. Hə, gətirəcəm döyüş haqqında danışın, döyüşlər haqqında. Hə, inşallah. Nevrozlarla əlaqədar mən sənə çıxmıram axı. Piyada gəzə bilmirəm, ancaq maşınla. Ancaq taksi. Bir kitabına baxdım. Piyada söhbəti yoxdur. 100 metrdən yana getmirəm. Özümə güvən itir, qaydanmayacağam. Başlayıram əsməyə, bir də qayıdıb gələ bilmərəm. Keçərə başlayıram. Dənə dağılım dünən dedim. Uşaqlardan soruşdum. Məhərrəm mənlə bir yerdə olubdu döyüşdə Ağdərə. Uzun Məhərrəm idi, bir özün belə boy uşaq idi. Kimi dedim tanımadım. PK idi sən, avtomat. Yox, avtomat.
Bax, artık döyüşdə tutaşıb boydu, hücumdu, hücuma geçmişsiniz. Bax, özünüzlə nə qədər ehtiyat güllə götürməyə imkanınız olur? Sink hədiyyə deyir, neçə min dənə. Sink deyirlər ona, dəmirdən yeşik. Ay yaşı, ağzı sana kəsilirdi onu. Hava keçməməyə görə də. Dəmirdən bağlı da ağzı. Ona hava keçməməli də. Yəqin ki, barıq var da orada. Barıq, həm də nəmişlik götürər. Özümüzlə 4 yeşik ərir edib, ramoy saldaqlar. İndi bax, Natiq, döyüş gedir, qarşı-qarşıya döyüş gedir. İndi düşməni görüb nişan alıbsınız, yoxsa elə bir atəş gələn yerlərə atəş atsınız? Yox, görmək deyil olub ki, elə bir yaxın məsafədə döyüşmüşük ki, düşmənlə görüb də atmışıq. Elə də olub da, uzaq məsafədə olub da. Qranatı atırdılar, gəlib bizdən arxaya keçirdi. İki dənəsi gəldi, düşdü, böyrümüzdə partladı. Düşmən atdı, gəldi. Əllə atılan qranat. Əllə atılan qranatı bu, ifadın, 32 qəlpəli. Onu elə bir ki, 20 metr, 30 metr atmaq mümkün deyil. Yəni, ancaq 10 metr, 15 metr. Elə nə yaxşı yaxınlıq məsafədə. Hə, oldu da, oldu, durmadıq. Bax, Natiq, döyüş gedir, tutaq ki, hər iki tərəfdə yaralılar var. Hər iki tərəfdə də, məsələn, deyək, düşmən tərəfdə yaralılar var. O yaralılar oradan nə döyüş gedə-gedə nəfər çıxarılır. Hə, elə heylə də. Yəni, çoxu yaralanır qan itimə nəticəsində ölür də. Hə, çünki yardım olunmur. Hə, elə şey olub, eşitmişəm. Amma mənim yanımda olmayıb şəxsən. Orada bizim yaralılarımız oldu, həmən dəqiqə. Həmən dəqiqə iki dənə uşaq onu sürütdüyə-sürütdüyə. Götürə bilməsək də sürütdüyə-sürütdüyə. Deməli, yaralansa sürütdüyə çıxardır. Mənim özümü 2-3 kilometr arxası qatda qolumdan tutub sürüyüblər meşədə. Haradasa bir 2-3 kilometr, bəlkə də çox. Prosto dıqılsam belə üzülüb sallanırdı deyə. Qoydular üst-üstə, bağladılar zeminlən ki, düşməsən. İndi bizim düşdünüz ədə, döyüşdə qılça hara düşür. Orada damarlar salamaqdan amma sümük qalmamışdır. Bir 2-3 kilometr məni arxası qatda yerinə sürüdü. Maşın yox idi də? Yox, maşın neçə saatdan sonra gəldi qarşımıza. İlk oralar hansı hospitala satdırdılar sən? Allah bilmir amma mən özümdə döyüm. Sən başa düşdüm. Amma eşitdim ki, sonradan tər-tərdə hospital var imiş, tər-tərdə. Tər-tər, hardasa o Dəmirlər Zat kəndinə yaxın bir dəfə görmüşəm. Orada hospital var, orada da Andrey var idi, Moskvadan gəlmişdi. Mən o əməliyyat elədi, birinci səfər. Professor. Natiq, bax, döyüşün ən qorxulu silahı da, ən qorxulu silah nədir? Minamiyotdu mu, topdu mu, qıratdı mu? Əsas mərmid də, yəni artreyli atəşindən qorunmalısın. Hamısı. Yəni artreyli elə bir şeydir ki, unamadığın halda yerə düşür. Hə, o ki, göydən gəlir. O göylə gəlir. İndi avtomatı bilirsən ki, düşündən haradasa hiss edirsən. Hə, yağış kimi yağır başına, o. Amma elə bilə, hə, insanla pexota özün qoruya bilir. Ağız üstə torpağa da uzanırsan, ağacın arxasında da özünə mövqeyi seçəsən, hamısını örgədirlər də gedəndə. Özünə mövqeyi seçsən, hərdən atmaq olar, sağda güllə dəyməsən. Amma bu qıratdır, raketdir, milamiyotdur. Özü də ən çox düşmən milamiyotdan istifadə edir. Hə, onlar da milamiyotu çox istifadə edir. Yedin öz-özün vuran silah birdən oradan. Onu hər istəsən salmaq olur. Qalxır, bir də yağışdaş kimi gəlir yerə. Onların hə, ən çox istətdiyi milamiyotu idi. Bayın Nat, bir söz, sual verim sənə bir döyüşçü kimi. Bax, tutaq ki, düşmən, məsələn, düşmənin hansısa bir texnika, gizlətdiyi bir texnika var da, misal üçün də bir batalyonu. İndi o ancaq mərmi artreylə atəşinə vurulmalıdır. Belə deyək ki, elə bir bizim mövqeydən bir 20 kilometr kənarda. Onu nətər olur ki, 20 kilometr arxadan vurursan, dəqiq zərbə ilə gedir ora dağılır. Yəni, sözüm onadır ki, o navotka deyirlər də ona, koordinat. O koordinatı verən, koordinatı verən harda olur onun verir ki, gedir tosunu düşür həmən toskuya. Koordinatçı yəni qabaqda olur da yəqin ki. Yox, navar olur. Əksinə koordinatçı arxada olur. İndi onu hansısa bir cihazın gücü ilə vururlar. Yüksək şey, rütbəli şəxslərdən olur. O, oji saldat işi deyil. İndiki hal-hazırki dövrədə, oji mən bildiyimə görə o spitliklə dəqiq edirlər. Fuletsuz mu? Hə, ümumiyyətlə, bax, bu navoşik deyirlər də, yəni bu koordinat verənlər. Bu, misal üçün deyək də, gedir həmən bazanı aşkar eləyir, yəni düşmən bazasını. Və arxaya xəbər verir ki, məsələn, neçən koordinatlar, neçən ISO. Mən onu demək istəyirəm ki, yəni onu verən qabaqda olur ki, gedir onun dəqiq yerini bilir, arxaya məlumat verir və koordinatları o deyir ki, bax, neçən neçəyə yıx. Hə, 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 elə bir şey də var, hə. Çünki bu arxadan 30 kilometri görmək üçün ancaq onu
düz koordinatı veren ha. Qabaqda olur. Ha, qabaqda olur o. Elə bil arxaya xəbər verir. Onlar da dərəcəni amma özləri götürürlər. Elə bil ki nədən hara neçə dərəcə? Dərəcə söhbəti gedir də, metr söhbəti deyil. Metr kilometr söhbəti deyil. Ona ölçülür də, hava məsafəsindən ölçülür ki, o neçə dərəcədən gəlib düşəcək eynən toçqiyə. Hə, amma xəbərdarlıq eləyən kəşfiyyat sorur da, kəşfiyyat deyir filan yerdə filan şey var. Amma koordinatı verən hə, aparatının, xüsusi aparatı var neçə dərəcə ilə elə vururlar ki, dəqiq düz gedir üstünə. Bir də bir söz deyim, Natiq, bax burada döyüşdə ən çox çətinlik kimin üzərinə düşür, məsələn, kəşfiyyatın üzərinə düşür və yaxud Pexotanın və yaxud Artrelyanın və yaxud nə bilim. Bu barədə söz deməyə qorxuram, çox məsuliyyətli sözdür. Elə döyüşə kim girirsə o döyüşdədir. Az, nəsə azmaz, kimsə biraz, kimsə əziyyəti çox, kimsə az ola bilər. Bu söz demək həqiqətən də çox məsuliyyətli sözdür. Amma döyüşə girdincə hamı döyüşür. Deyək ki, tutaq ki, Milamyot arxada olur, irəlidə Pexota olur. İraq olsun da, elə ola bilər ki, pexotiya hissəd olmaz, Milamyot gedər, Milamyot çınırlar, öldürər. Çox məsuliyyətli sözdür. Yəni, düşmən tərəfindən atılan mərmi nəticəsində. Burada nəsə demək, döyüşə gedən sözü hamı döyüşçü sayılır. Bir də, Natiq, bax, mən yəni eşitmişəm, mən döyüşdə olmamışam. Amma elə bu döyüşçülərlə söhbət zamanı, onlar elə bir həmişə deyir ki, əskərin əlində, döyüşçünün əlində silah olanda, döyüşçü heç vaxt o hiss etmir ki, orada ölə bilər. Yox, ya da düşmürəm. Çünki deyir, qeyri-mümkündür. Yəni, hiss eləmirsən ki, sən burada ölə bilərsən. Daimi sən elə bir fikirləşin ki, sənin əlində silah var, sən öldürəsən. Yəni, ona görə də qorxu hissi olmur. Qorxu hissi olmur. Mən şəxsən elə dediniz, bax, indi fikirləşdim. Orada yadıma düşmür. Qorxu, ölüm söhbəti yada düşmür. Döyüşdürsə, sən öldürmək istəyirlərsə, sən də beynindəki ancaq odur ki, nağarım, o yox, mən onu öldürüm. Torpaq söhbəti var, bu da ana-bacı söhbəti var, vətən nə deməkdir, ana-vətən. Bir də niyə adam ürəkli olur, məsələn, baxırsan ki, sağında, solunda səninlə bərabər eyni düşmənə qarşı birlik. Döyüşən var. O birliyi görəndə adam da istər-istəməz ürək böyüyür. İndi, misal üçün, Allah mübariz İbrahimov, milli qəhrəmamıza rəhmət eləsin. İndi o tək döyüşübdür, o tək girifdir. Amma elə bil, haradasa fikirləşsən ki, sən baxarsan ki, onlara düşmən, sən təksən, istər-istəməz bunun bəlkə də adamda bir qorxu hissi ola bilər. Amma baxırsan ki, arxanda, məsələn, gəlir, daha kömək gəlir, daha da ürəklənir, daha da ruhlanırsan. Düzdür, orası elədir. Amma bu qorxu da elə bir cürbəcür olur. Məsələsi, adam var, qorxu hissi biraz çox ola bilər, adam var, biraz az ola bilər. Elə bir 100 dənə oğlanda olan ürək tək Mübariz İbrahimovda cəmləşibdir. O, heç bir şeydən qorxmuyor. Cürbəcür olur insanlar, düşüncədə də, fikirdə də, qorxuda da. Demir, o çox ürəkli, çox qorxmaz olub, bacarıqlı olub onca da. Yəni, heyli oğullarımız maşallah çoxdur. Yəni, məqsəd olub da, qarşıya məqsəd qoyanda istədiyinə nail olasın. İstəyirsən nail olasın, nail olmaq üçün də gərək var qüvvəndən çalışasan. Bir də Natiq, bax, tutaq ki, döyüş gedir də, sizin o döyüş gedə-gedə gündə 3 dəfə yeməyinizi nə qədər çatdırırlar? Yoxsa özünüzlə aparsın? Özünlə demək olar da. Ha? Düzü nədir? Hə, dedinəm, burada nə var? Mənim yadıma düşmür orada yemək yediyim. Elə bil ki, nətərsə döyüş olmayanda, gərginlik olmayanda yada düşər ki, hə, yemək yatmaq lazımdır. Amma elə belə şəxsən mənim yadımda olanlar deyirəm, çox keç var, 27 il keçibdir. 27 il həm də biraz qan tövşünlə problemimiz adır, çox şeyləri unutmuşam. Amma yadımdakı odur ki, yemək özümüzlə götürürdük birincisi, o, nə deyirdilər? Qaviyyədina. Dəmir qabda, hə, qaviyyədina yekələrindən. Bir də çörək, ta orada boş qafsa söhbəti yox idi. İştikrosunun ağzını qırırdıq, 5 dəqiqə yiyib, akopdan çıxmaq söhbəti yox idi. Akopun içində. Gecə mən yadımdakı oldu ki, ay işığında başıma işıq yanırdı, şey, işıq düşürdü, yağış da yağırdı. Akop dizə qədər zıx, biz akopdan çıxmırdıq. Onun üstü açıq akoplar idi, o vaxt 92-ci ildə. Ancaq o akopun içində canım üçün səhərə qədər yatmırdıq da. Elə nətdə oralardı ki, nəhlə şeytan adam bir dəqiqə mürgülüyüb gözünü açardı. Yatmaq, yemək yadıma düşmür. Bir də, Latif, o hücum hansı saatlarda ən çox baş verir? Səhər, tezdən mi? Bax, məqsəd nədir? Niyə o vaxtı seçilir düşmək? Yəqin ki, şəxsiyyətin yuxulu vaxtına... Deyəcəmiş, bunu bilmirəm niyə elədi. Elə bir 1:45-dən də həmişə səhərlər hücuma keçirlər. Ala qaranlıqlı, tam işıqlaşmamış hücum həmişə olur. Bu da yəqin bir hərbi sürdüm, yoxsa nədimi? Hə, düzü mən onu dəqiq bilmirəm.
İndi bax, sizin döyüşdən gedir, indi sizin döyüş vaxtı. Burada məsələn, həkimlərə təcil yardıma güllə atılırdı. Görməmişəm. Düzü görməmişəm. Görmədiyim şeyi də yaranın heç bir söz dəyənmərəm. Silahın nömrəsi yadında qalıb? Ancaq elə o yadımda qalıb ki, 7.62 idi, özünə qundaqsız. Bir dən artıq, niyə bu 5.45 gülləsi bədəndə gəzir? Onun pulyası nazikdir, pulya, o üçdüyə deyirlər. Nazikdir, özdə deyilənə görə dəndə, biz silahdan elə başımız çıxmır da, o pulyanın üç tərəfi nazikdir, arxası qabaq tərəfinə biraz ağızlıq elədiyindən. İstiqamət dəyişir. İstiqamət tez dəyişir. Başlaşır. Yarpaq zadı da yox, çubuq yox, bir balaza da təkan verəndə, acizə görmür, qavrqa nədir ki, qavrqaya deyək, dönür sağ tərəf. Sağ. Artıq, bir dəfə bir söz deyim, bax. Sən elə bir müdafiə olunması üçün, yəni əsgər müdafiə olunmaq üçün mərmidən torpaqlı sahəni seçməli yoxsa əksinə beton sahəni, belə deyək ki, bərk yeri? Yox, torpaq sahəni. Yəni, orada niyə? Bax, məqsəd nədir? Betonda, beton sahədə yəqin ki, askol tez dağıla bilər. Amma torpaqda dağılır. Torpaqda, torpaqda jey, torpaq torpaqda, yumuşaqda, torpaqda ot dolur, ağaç dolur, sığınırsan da. Amma orada yox, betonluq sahədə mərmi çox ziyan vura bilər. Yəni, mərminin elə bir əlavə askol yaradır da betonda. Məsələn, daşa deyəndə əlavə neçə dənə mərmi yaradır özü ilə bərabər. Amma torpaqda yoxdur. Yox, yoxdur. Və yaxud palçıqda yoxdur. Hə, daşın, betonun özü deyilə bir mərmi sayılır. O da insan liboy bir yerinə vurar, qanada da bilər, öldürə də bilər. Başa düşdüm, başa düşdüm. Deməli, dəyərli izləyicilər, biz bu dəqiqədə Gədəbəyli qardaşımızdan telefon əlaqəsində olduq. Qardaş yenə öz təşəkkürünü bildirdi və bizə dünəndən çox sayılı insanlar, Rusiyadan çox sayılı insanlar zəng vururlar. Hal-hazırda da bax, bu dəqiqədə bir neçə qardaşlarımız zəng vurdular ki, yəni o qardaşa hər an, hər tərəfli dəstək olmağa canla, başla hazırıq, analarımız, bacılarımız, böyük yurdumuzun ağbirçək ana bacılarımız zənglər vururlar. Qardaşa qeyd edirlər ki, qardaş, hamımız sən kədərinə şərikik, hamımız yanındayıq. Elə bu dəqiqə bizə əziz anamız, Yevlax rayon sakini Zeynəb bibimiz səs göndəribdir. Yəni, istərdim gəlin bu səsi birgə dinləyin. Bizim necə bir-birimizə bağlandığımızı bir daha görəyin, şahid olağın. Bu hal-hazırda səs göndərən Zeynəb bibimizdir bizim, Moskva şəhərində yaşayan Zeynəb bibimizdir. Deməli, dəyərli izləyicilər, hal-hazırda bizə zəng vuran İzamin qardaşımızdır, xeyirxah qardaşımız. Allah Ezamin qardaşımızın da atasına rəhmət eləsin, atasının sırağa gün 7 mərasimi idi, biz də iştirak etdik və elə Ezaminə böyük aləmimizin adından da baş sağlığı verdik. Özünüz bilirsiniz ki, Ezamin qardaşımız bizim tikilən evlərin bünövrəsinə çox yardımlar edir. Həm Xəyyəm Şinevinin bünövrəsini heç bir təmanda olmadan gətirdi, həm Günel balamızın və digər evlərimizə, yəni qardaş öz maddi dəstəyin edibdir. Bugün Allah qismət etsə, saat 5-6 radələrində deməli, Natiq qardaşımızın evinin bünövrəsinin betonunu tökəcək və gəlin bizim Zeynəb bibimizin necə bir ana, necə bir qayğı keş, necə bir insanlara, böyük aləmizə bağlı, böyük aləmizə sevgisini bir daha görüb şahid olaqın. Allah mənə yetişəm, sabahın xeyirdiyim, günortan xeyirdiyim, qurban olaraq. O uşağa görə bu səhərə kimi mən ona əl açıb, yalvarıb, dualar oxuyacam. O uşağı Allahdan istəmişəm, Allahımdan, bir Allahımdan. Allah yaradıbdırsa, Allah da onun köməyində, dayağında duracaqdır. Ona ayətil kürsülər, hər şey, dualar oxuyacam. Hər şey eləyəcəm onun üçün. O balam ayağa duracaqdır. O ayağa durandan sonra özüm aparıb ocaqlara. Nəzir bağlayacaq. Allahıma əl açmışam, yalvarmışam, mənim o balamı, körpəmi Allah-u Teala dünyaya qaytarsın. Nətər ki, Allah-u Teala onu
verib anasına, atasına, indi ikinci dəfə versin. İkinci dəfə ona ad günü keçirsinlər. O balam duracaq ayağa, yaxşı olacaq. Ondan ötəri gör neçə gözəl-gözəl insanlar əl açıb, yalvarıb. Allahıma açıram, qibləmə dururam. Seyid babanın ocağına yalvarıram. Elə onun ocağının kəndindən yalvarıram. O balama kömək olsun. O balam, o mənim nəvəm, o balam. Ona Allah ömür versin. Allah onun ömrünü artırsın. Yox yerdən xəbər gəlsin ki, o uşaq gözünü açıqdır. O uşaq həyatdadır. Olacaq da. Olacaq da. Ona görə ki, ham ona əl açıb yalvaracaq. O körpə günahsız körpədir. Allah Taala deyir, yəqin ki, Allah Taala onu balam, hele eləyib də ata-anasına ki, ikinci dəfə sizə həyata verirəm, o uşağın qədrini bilin. Allah Taala verdiyini heç vaxt pis yoldan almaz. Allaha qurban olum, yaxşı yollarına dala qaytarar. Allah o balaya ömür versin. Ayət-i kürsülərimiz, peyğəmbərlərimiz, imamlarımız, Allahımız, ocaqlarımız, hamısı o balanın, mələklərimiz, hamısı o balanın üstündə olsun. Onun kölgəsini qorusun. Kölgə salsın onun üstünə. Ona kömək olsun. Ya Rəbbimdən arzum var. Arzu edirəm. O uşaq sabah bu vaxt gözlərini açsın, ayılsın. Ona görə ki, o uşaqdan ötəri biz vaxt çox ağlamışıq. Yaxşı olar, Allahıma qurban olun. Hər bir göz yaşımız o uşağın nuru olsun. O uşağın həyatı olsun. O uşağa həyat versin. O günümüzdə olsun ki, Elşan, Allahımıza əl açaq, şükür eləyək, o uşaq həyatdadır. Onun qurbanı da sənin qapında kəsilsin, balam. Qorxmayın, yaxşı olar. Bax, mən anam, mən bibin hər saniyə, hər dəqiqə o uşağa bütün duaları, bütün Quranlardan ayət-əl kürsü, hamısını dilədərəm. Dilədərəm ki, o uşaq həyata qayıtsın, qayıdacaq da. Ümid eləyirəm, mənim ümidim var. Ümid eləyirəm, qayıdacaq. Onun qohum əqrəbəsinə, onun o qardaşına, əmisinə, hamısını ürək-dirək verin. O uşaq həyata qayıdacaq ona görə ki, bu xeyrxalq insanların əlindədir. Onların dualarındadır. Pis adam yoxdur sənin ordunda. O adamlar hamısı ona dua edib o uşağı ayağa qaldıracaq. Elşən qurban olun, bağışla. Hələ ki, sizə də gələmirik. Əziyyət çox. Özüm fikirir, Rusiyadan gəlmiş adam, bu vəziyyətdə Allah haqqı, Allah qoysa qayıdıb, yenə həmənki vəziyyətimizə qayıdıb, bütün köməklərimizi eləyəcək. Çox sağ ol, Elşan. İnşallah, inşallah, Ərzana, inşallah. Dəyəri izlədilər, qardaşın başına gələn hadisə mənim də başıma gəlib. O anları mən də yaşamışam, yəni həqiqətən. Övlad valideyn üçün övlad acısı nəyin olduğunu yəni mən bunu görmüşəm. Yəni Ruslan da üzr istəyirəm bütün böyüklərdən. 15 gün komada olubdu. Yəni atan nə çəkdiyini Allah heç kimə göstərməsin. Ruslanın bir kəlmə səsini gözlədik. 15 gün. İndi bugün o ata orada nələr çəkir. Nələr keçirdir onu mən şəxsən mən bilirəm. Allah heç kimə göstərməsin. Heç kim Allah övlad acısı göstərməsin. Xüsusən də qürbət evdə. Qürbət evdə Allah heç bir valideyni xəstəxana qapısında, xəstəxana həyətində gözlətməsin. Övladının acısını yaşatmasın. Gözə görünməz bir Allah. Hamımız dəyərli qardaş, sənin yanındayıq. Hamımız sənə dəstək olmağa hazırıq. Canla başla. Günü gün olsun, Zeynəb bibi dediyi kimi. Övladının qurbanını kəsək, haylayaq. İnşallah, inşallah. Dəyərli izlədilə, çəkişimizi yekunlaşdırıram. Allah qismət etsə, ikinci və üçüncü çəkilişimiz olacaq. Bugün sevincimizə
şerik olduğumuz için olduğumuz kimi kədərimizə də şərik olmalıyıq. Bir-birimizin yanında, bir-birimizə arxa dayaq olmağı bacarmalıyıq. İnşallah dəyərlisiniz.